Premier Liga temsilcilerinden West Ham Türkiye Millisi'nin ve Galatasaray'ın genç yıldızını komandaya celp etmek istiyor. Apasport az haber verir ki bu barada sabah neşri məlumat yayıb. İngilizler Barış Alper Yılmaz üçün Galatasaray'a yüksek məbləğ təklif edib. Premier Liga klubu Türkiye'li ulduz üçün 35 milyon avro təklif göndərib. Bundan önce Sarı Qırmızıların direktörler şöbəsinin üzvü İbrahim Hatipoğlu Barış Alper Yılmaz üçün satılmır demişdi. Qeyd edək ki Barış Alper Super Liga'da 79 maça çıxıb, 10 gol ve 9 məhsuldan ötürməklə yadda qalıb.